Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İntim görüntüləri yayılan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəisinin köməkçisi Polkovnik Zaur Mirzəyev bir neçə gün əvvəl vəzifəsindən azad olunub. Qaynar infonun etibarlı mənbədən əldə etdiyi məlumata görə bu barədə Fövqəladə Hallar Naziri Kəmaləddin Eydarov müvafiq əmr imzalayıb. Nazirin digər əmri ilə dövlət qurumunda etik davranış qaydalarını və prinsiplərini kobud şəkildə pozduğu üçün Zaur Mirzəyevə verilən polkovnik rütbəsi geri alınıb. Onun hərəkətlərinə hüquqi qiymət verilməsi üçün hüquq mühafizə orqanlarına təqdimat verilib. Artıq Zaur Mirzəyevin hüquq mühafizə orqanları tərəfindən saxlanıldığı deyilir. Ötən gün iş kabinetində intim görüntüləri yayılan Fövqəladə Hallar Nazirliyinin zabiti işdən çıxarılıb. Oxu Azın məlumatına görə Fövqəladə Hallar Nazirliyinin dövlət yanından mühafizə xidmətinin rəisinin köməkçisi Polkovnik Zaur Mirzəyev vəzifəsindən kənarlaşdırılıb. Həmçinin həmin görüntülərdə yer alan nazirliyin iki qadın əməkdaşı da vəzifəsindən azad olunub.